Respublikaçı Alternativ Hərəkatı partiyaya çevriləcək. Qurumu idarə heyətinin fikrincə hədəf Azərbaycanda yeni və qərb təcrübəsinə uyğun partiya yaratmaqdır. Realın idarə heyətinin üzvü Natiq Cəfərli Azadlıq Radiosuna müsahibəsində deyib ki, ötən ilki prezident seçkilərindən sonra belə bir qərara gəliblər. Məhz çevrənin genişliyini nəzərə alaraq, atdan, cəmiyyətdən sosial bir tələbin olduğunu nəzərə alaraq, biz belə qərara gəldik ki, artıq siyasi bir partiya qurmağın vaxtı yetişib. Real Hərəkatı Cumhuriyyət dəyərlərini üstün tutduğundan 2015-ci il 28 may Respublika günündə Ədliyyə Nazirliyinə partiyanı qeydiyyatına keçirmək üçün müraciət edəcək. Natiq Cəfərli deyir, Real partiyasını digər partiyalardan həm də struktur tərkibi fərqləndirəcək. Biz düşündük ki, siyasi partiya yeni formatda, yeni tipli bir siyasi partiya quraq Azərbaycanda və bu keçmişdə qurulan partiyaları təkrarlamasın. Ona görə də çox yeni bir struktur olaraq, çox yeni bir yanaşma olaraq bu məsələyə, bu məsələdə bəzi yeniliklər etməyə çalışdıq və partiyamızı seçki dairələrinə uyğun olaraq qurmağı düşündük. Və bugünə qədər də bu proses gedir. Bu ilin may ayının 28-də təşəbbüs qrupunun ilk toplantısı oldu. Təşəbbüs qrupunun ilk toplantısında 100-dən çox insan iştirak elədi və dairələr üzrə işlərin aparılması haqqında qərarlar verildi və bugünə qədər də bu proses gedir. Bəs görəsən, Azərbaycanda hansı ideoloji fikirləri daşıyan partiyaya ehtiyac var? Sualı Bakı sakinləri cavablayır. Yeni Azərbaycan partiyası hələ bəsimizdir, başqa partiya istəmirik. Ura, əl çalın. Bir qoşa. 70 dənə partiya var, heç birinin ehtiyacı yox. Yox, mən müsavat hələ deyərdim. Mənə üçün yaxşı olardı, gənə deyirəm, müsavat təzdən qeydsəydin, lab yaxşı olardı. Çünki mən Məmmədəmir Rəsulzadəyəm. Ayaz 11. Ömür boyu partiyadan uzaq olmuşam. Artıq 62 yaşım var, heç bir partiyanın üzvü olmamışam, olmaq niyyətimdə yoxdur. Ona görə mənim üçün hansı olursa olsun, xalq çıxı olsun. Sələlə, neyse, bizdən gəlmə soracaq, onu gəlsin soru siyasətçilərdən, azadlar. Bizim stafod nədir, hansı partiya olur olsun, işsiz adamlarıq. Valla, belə bir şey fikrim yoxdur, deyə bilmərəm. Haq partiyası olar, mənə deyəm. Nə? Haq partiyası. Haq partiyası. Məsələn, tərkibi kimlərdən ola bilər məsələn partiyanın? Hansı siyasi görüş olar? Elmi cəhətdən, siyasi cəhət bir sahədən başı çıxan bir. Əslində, əsasən ruhani olsa, elmi cəhətdən ruhani olsa dedi, gözəl olar. Siyasi ruhani olsa gözəl olar. Respublikaçı Alternativ Hərəkatı 2009-cu ilin yanvar ayında bir qrup gənc intellektual və yeni nəsil siyasətçilər tərəfindən təsis edilib. Real Hərəkatının sədri İlqar Məmmədov 2013-cü ilin yanvarında İsmayılda baş verən hadisələrə görə həbs olunub. 7 il müddətini azadlıqdan məhrum edilib.